Əzəlin kim görür, sonun kim görə? Dəyirman daşıdır, üyüdür dünya. Yaxşını, yamanı qatıb bir yerdə əzib kürəsindən keçirir dünya. Adəmi Həvvanı şah olmuş şahı. Həzrət pəhləvanın nə idi günahı? Əndər pəhləvanın naləsin, ahın. Sıxın məngənədən keçirir dünya. Kim tanımır nazik dağlar oldu? Gözəllərdən ən gözəlin sevsən və ilk sevdiyin sən olmuşsan. Ay Allah, o qədərdir. O qədərdir nənə qurban deyənlər. Gözlərimdən bir an yetmə deyənlər. Yüz də yansa ay.